Molinex QuickChef 9-u birində əl blenderi mətbəxində güclü və çoxyönlü köməkçi axtaranlar üçün ideal seçimdir. 1000 watt gücündə olan bu blender hətta ən sərt ingredientləri belə asanlıqla qarışdırmaq və püre halına gətirmək üçün nəzərdə tutulmuşdur. Bu modelin 20 sürət rejimi var. Onu müxtəlif yemək hazırlama ehtiyaclarına uyğunlaşdıra bilərsən. Sürətləri istifadə zamanı dayanmadan asanlıqla tənzimləyə bilərsən. Bu da daha çox nəzarət və dəqiqlik təmin edir. Blenderin bıçaqları Fovelix texnologiyası ilə təchiz olunub. Bu da mükəmməl hamar və kremli tekstura yaratmaq üçün optimallaşdırılıb. Cihazın sıçramaya qarşı başlığı təmizləmə işini minimuma endirir. Yumuşaq tutacağı isə uzun müddət işlədikdə belə rahatlıq təmin edir. Setə daxil olan 800 ml ölçü stəkanı, 500 ml həcmli doğrama qabı və çırpıcı başlığı sayəsində bu blender ilə bir çox fərqli yeməyi asanlıqla hazırlaya bilərsən. Bundan əlavə 3 litr tutumu olan bir qida prosesoru da mövcuddur. Bu da doğrama, dilimləmə və xəmir yoğurma kimi bir çox funksiyanı yerinə yetirir. Blenderin bütün çıxarıla bilən hissələri qabiyon maşında yuyula bilər. Rahatlığı mətbəxində görmək istəyirsənsə, kontakt.az saytının bu məhsulu sifariş etməyə tələs.